Biz bu haqda çoxdan da danışırıq. Biz bildirmişik ki, Ermənistan ərazisi Azərbaycan torpaqları hesabına bugünkü həddə gəlib satıb. 29,647 min kvadrat kilometr sahəsində gəlib satıb. Əslində isə 20 min kvadrat kilometr torpaq Azərbaycana alınıb Ermənistana verilib. Bu da kommunist dövründə, yəni SSR dövründə olub və doğrudan da Putin düz deyir. Həmin sərhədlər qeyri-dəqiqdir. Bizim sərhədlər, yəni tarixən olan sərhədlərimiz bərpa olunmalıdır. Biz bunu tələb etməliyik. O zaman ermənilər başa düşər ki, onların 9000 kvadrat kilometrdə qalarlar və özləri ağlıları gələr başına. Biz bunlara nə qədər deyirik ki, bizim torpaqlarımızı tanıyın, sərhədimizi tanıyın, torpaqlarımızı verin, qaytarın. Amma bunlar indiyə qədər müharibə aparırlar bizdən, mübarizə aparırlar və bu gündə hələ bizim anklavda olan torpaqlarımızı qaytarmayıblar. Ona görə mən hesab edirəm ki, biz bəli istəməliyik bu torpaqları. Çünki o torpaqlar bizim torpaqlardır, ulu torpaqlarımızdır. Bizim orada qardaş bacılarımız yaşayır və onlar 88-92-ci illərdə zorla, güclə, ayağı yalın, başı açıq oradan qovulublar. Çoxlu da öldürülüblər yollarda. 250 minlə artıq bizim bacı qardaşlarımız oradan qovulublar. Ondan qabaq isə deportasiya olunublar həmin torpaqlardan. Digər yerdən erməniləri gətiriblər, orada yerləşdiriblər. Çünki o torpaqlar bizim torpaqlarımızdır. Qədim torpaqlarımızdır və biz öz torpaqlarımızı qayıtmalıyıq.